Həyatda o əldə etdiyimiz nələr ki var ha, hamısı sınaqdır. Nə uğurlar var, nə qazancılar var, nə bilim, nəyimiz var həyatda, hamısı sınaqdır. Yoxlayır Allah gömdəcə parça gözünü. Dünyanı, ömrü, əlimizdə olan maddi neymətləri. Üçlük aspektindən baxıb təhlil edək. Nədir üçlük aspekti? Bir, dünya fanidir. İki, müxtəlifliklər, değişikliklər. Əl-ələ salam demişkən, Əd-dəhru yovman. Bu, həyat ikilikdən ibarətdir. Yovmun ləq və yovmun aləq. Bir gün ləyhivədir, bir gün aləyhivəd. Bir gün belə gəlir, gülür üzvə, bir gün biraz tərsiz baxır üzvə. Müxtəlifliklər. Əlündə olan, bugün var, sabah çıxır. Sabah qayda da bilər. Görürsən, bir adam sərvətlidir, birdən-birə düşür, müflis olur. Sonra 5 ildən sonra baxırsan, yenə mənki vəziyyətə qayıtdı. Müxtəlifliklər. İki budur. Üç nədir? Qəfil hadisələr. İnsan heç aman da vermir ki, düşünəsən. Bir qəfildən bir hadisə çıxır ki, bütün planlar dağılır. Planlar dağılır. Dünyanı bu üçlük aspektindən təhlil edin. Dünya budur. Yəni, dünya bu. Çox maraqlı. Məsələn, səndə olan bir vəzifə, kimsə bir vəzifəsi var o. Yüksək bir vəzifəsi var. Fanidir. Fan nə mənada? Fanidir, yəni hər şey demək deyil o vəzifə. Vasitədir. Onu Allah mənə məsələn belə deyək də, indi bəzi məqamlarda Allah bir nəsib eləyir bir nəfərə vəzifə. O mənə nəsib olubsa, ona görə nəsib olub ki, Allah məni yoxlamaq istəyir, sınaqdan keçirmək istəyir ki, özümü necə aparacam. Bu vəzifə sınaqdan keçmək üçün vasitədir. Həyatda o əldə etdiyimiz nələr ki var ha, hamısı sınaqdır. Nə uğurlar var, nə qazancılar var, nə bilim, nəyimiz var həyatda, hamısı sınaqdır. Yoxlayır Allah, gömdəcə parça gözünü. Desə Allah bilmir, bilir. Amma sənə də başa salmalı, sən busan. Nə qazanmışsa sınaqdır, yoxlayır Allah sizi, sınaqdasınız. Həyat sınaqdan ibarətdir. Siz elə bilmirsiniz, sınaq qutardı, qutardı, getdi. Xeyr, öləndə sınaq imtihan bitir. Keçid edirsən başqa bir aləmə də. Ora sınaq aləmi deyil. Çox maraqlı aləmdə yaşayırıq. Həyatımız bundan ibarətdir. Nə veriblərsə bizə, hamısı bir sınaqdır ki, Allah deyir, mən sənə başqa bir şey vermək istəyirəm. Bu vasitədir. Mən sənə bunu özü üçün verməmişəm. Bu özü mənim üçün, sənin üçün hədəf olmamalıdır. Səni aparan olmalıdır, vəsilə olmalıdır, vasitə olmalıdır. Eyni ilə Quran məntiqi, ayə baxın. Nə qəşəng ayə. Fə əmməl insan izə məbtəlahu rabbuhu, fə əkrəməhu və ni'ammahu, fə yəqulu rabbi əkrəməni. Elə ki, biraz insana Allah ehtiram elədi, nəsə verdi, neymət verdi. Tez başlayır, Allah məzizləyir. Ayə bax, Allah məzizlədi. Və əmmə izə məbtəlahu fə qədərə aleyhi rizqah, fə yəqulu rabbi əhanəni. Elə ki, bir şey ondan alıram, deyir, Rəbbim mənə alçaltdı. Verəndə deyir, əzizlədi, alanda deyir, alçaltdı. Nə verəndə əzizlədim, nə alanda xar etdim. Hamısı imtihandı. İmtihan edirəm səni. Kəlla, düşüncələrim səhvdir. Xət çəkdi Allah düşüncənin üstündən. Sənin neymət və bəlayı olan davranışın və münasibətin ya səni əziz eləyəcək, ya xar eləyəcək. Sən özü, ya əziz eləyəcəksən o neymətlə münasibətdə, ya o bəlayla münasibətdə, davranışda, ya xarılayacaqsan, bu kişi qalıb. Verilən neymətlər hamısı vasitədir Allaha qovuşmaq üçün. Verilən neymətlər hamısı vasitədir Allaha qovuşmaq üçün.